Bugün efirimizin qonağı Zülfü Fərəcidir. Zülfü bəy, xoş gəlmisiniz. Xoş gördük. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun sizin də. Zülfü, 7 ildən çoxdur ki, quş müşahidəçisiniz. Yəni işiniz tam olaraq nədən ibarətdir? Bir çoxlarına bəlkə də aydın olmaya bilər. Oldu. Belə bir məlumat verim ki, quş müşahidəsi özlüyündə bir hobi növüdür və həm də vətəndaş elmidir. Yəni biz təbiət ərazilərinə gedirik, quşları öz təbii areallarında izləyirik. Sizin sorğunuzda da qeyd olunur ki, biz sərçələrə diqqət varmı? Əslində hər hansı bir quşa və ya hər hansı bir canlıya diqqət olması üçün ilk öncə onun haqqında məlumat toplamaq lazımdır. Bəli. Məhz quş müşahidəsi burada səhniyə gəlir, belə deyək, və bizim topladığımız məlumatda müxtəlif elmi araşdırmalarda istifadə olunur. Biz, izləyirsiniz, necə izləyirsiniz, necə müşahidə edirsiniz? Burada əsas məqsəd odur ki, quşları yəni narahat etmədən, xüsusən də hal-hazırda yaz dövrü olduğu üçün, yuvalama dövründə onları narahat etmədən izləməkdir. Bunun üçün optik cihazlardan istifadə olunur, hansı ki, ən çox binokullar və ya teleskoplar. Siz gedirsiniz, məsəl üçün, hansısa bir əraziyə uzun müddət onu müşahidə edirsiniz və gizlənirsiniz ki, o sizi görə bilməsin. Burada növlərdən asılı olaraq dəyişir. Bəzi növlər insana qarşı çox həssasdır. Təəssüf ki, ölkəmizdə bəzi növlər, xüsusilə ov-obyektdə olan növlər, insanı gördükdə artıq bir neçə kilometr məsafədən belə uzaqlaşmağa başlayırlar. Məsəl üçün, qazlar ölkəmizdə çox çətin müşahidə olunan növlərdir. Çünki bunu ovçular da yaxşı bilir ki, qazlara yaxınlaşmaq çox qeyri-mümkün. Qeydləri özünüz eləyirsiniz müşahidələr əsasında. Video çəkirsiniz, yoxsa necə? Mən həm özüm də yəni fotoqrafiya və videoqrafiya ilə də məşğulam, amma əslində burada məqsəd foto və ya video çəkmək deyil. Sizin fotolarınızda hazırda? Bu bizim komandamızın fotolarıdır. Məsəl üçün, orada gördüyünüz quş əslində çox maraqlı bir faktdır ki, bu sarı olan, bundan öncəki olan quş. Qırmızıbaş və əmir quşu da ölkəmizdə cəmi 2 dəfə görülüb. İkinci fərdi bir neçə həftə əvvəl görülüb Abşeron Milli Parkında. Yəni, bunu mən nə üçün vurgulayam? Ölkəmizin hələ də ornitofaunası yaxşı bilinmir. Yəni, biz ölkəmizin nə qədər quş var bilmirik. Harada olsa təqribən 410-a yaxın quş növü var. Amma hər il demək olar ki, yeni növlər əlavə olunur. Bunun da səbəbi müşahidələrin artması, müşahidəçilərin artıq yeni növləri müşahidə etməsi. Zülfü bəy, ümumiyyətlə deyirlər ki, hər heyvanın öz psixologiyası var. Hər heyvan fərqlidir. Ki, o insanlar olur, hamısı eynidir, hamısı eyni deyil. Hamısı fərqlidir. Sadəcə olaraq sən diqqətlə ona baxanda, sən o fərqliliyi görürsən. Mənim maraqlıdır ki, siz bu haqda nə düşünürsünüz? Ümumiyyətlə, o quşların davranış qaydaları, psixologiyaları necə qurulub? Siz 8 il müşahidə edirsiniz, bunu mən düşünürəm ki, sizdən yaxşı bilən yoxdur. Yəni, əlbəttə biz çox vaxt quş beyin ifadəsi var ki, hətta biz onunla ağılsız canlılar kimi düşünürük. Amma bəzi olduqca ağıllı quş növlərini müşahidə etdikdə artıq biz hətta insanları təəccübləndirə biləcək məqamlara çatırıq. Misal üçün, bir növə qeyd eləyə bilim ki, quzğunlar var və onlar 7-8 yaşlı uşaqların ağlına bərabər ağlamaq heç bir quşlardır, həqiqətən. Bunu akademik məqalələr istifadə edib, onlar yəni testlər verilib, oyuncaqlar verilib. Hətta bir misal deyim ki, onlar cəsəd tapanda özlərini ölülüyə vururlar ki, digər quşlar onun cəsəddən zəhərləndiyini zənn eləsin. Digər quşlar gedəndən sonra durub cəsəd yeməyə başlayır. Bu qədər yəni ağıllı quşları gördükdən sonra artıq quşlara baxış bucağımız dəyişir və biz onları, yəni belə deyək, hər hansı bir ətrafda gəzişən canlılar yox, təbiətin önəmli bir parçası. Bu hansı quş növü idi? Quzğundur, ölkəmizin ən iri qarğa kimi növüdür, qara quzğun. Hətta bir məqamı da deyim, mən belə qarğaların bir videosunu görmüşdüm ki, çox çətin bir tapşırıq vermişlər ona. Şarın demək belə bir uzun turbavari bir borunun içinə yerləşdirmişdilər şar və ona elə izah edirdilər ki, bunu çıxartmalısan burada. Elə çətin bir konfigurasiyanın o qarğa onu oradan çıxartmışdı ki, və həqiqətən onu başa düşürsən ki, bu qətiyyən kütbeyin bir yaratıq heyvan deyil. Zülfü, quşların qayğısına kim qalır? Çox belə bir sadə sual vermək istəyirəm sizə. Bir də biz onları nə üçün qorumalıyıq? Bir qədər öncə Lübanı hazırladığı sujeti verdi. Yəqin ki, şəhər sakinlərinin müxtəlif fikirlərini də eşitdiniz. Onlara da yeri gəlmişkən bir münasibət bildirərsiniz. Belə deyim ki, ümumi olaraq, hüquqi olaraq ölkədə qırmızı kitaba növmüş bütün heyvanları qorumaq Azərbaycan Respublikasının məsuliyyətidir və bu konstitusiyada müəyyənləşdirilib və bunu yerinə yetirən qurum isə Ekoloji və Təbii Sərvətlər Nazirliyidir. Amma onu da dediyim ki, yalnız bununla kifayətlənmir. Hər birimiz həyatımızda, istər Bakıda olsun, istər kəndlərdə olsun, biz quşları görürük və hər birimiz qayğı göstərməliyik. Hətta bizim ata biləcəyimiz kiçik addımlar nəticəsində onların həyatını xilas edə bilərik. Bir misal verim, bizim əhali çox qayğı keçdi və daha yeməkdən qalan çörəkləri falan biz quşlara veririk. Yəni, bu bizim qayğı çeşidimizdir. Əslində isə bu quşlara zərər verən bir şeydir. Mən hətta onu bəzən bənzədirəm ki, çörək quşların pizzasıdır. Yəni, onu yeyirlər, doyurlar, amma sağlamaq üçün zərərdir. Gəlirlər. Bəli, həqiqətən burada çox üzr istəyərək fikrinizi saxlayacaqam. Demək, dünən gecə bir xəbər oxudum. Hətta gəldim dənizə də dedim ki, bu mövzu danışanda bunu bir qeyd olaraq deyərəm. Demək, Hongkongda göyərçinləri yemləyənlər çox ağır pul cəriməsi ilə cəzalandırılacaq. Qanunvericilik Şurası Hongkongun göyərçinləri qidalandıran şəxslərə tətbiq olunan cərimələrin artırılması nəzərdə tutan bir qanun layihəsi hazırlayır.
100 min Hong Kong dollarına təxminən 12 min dollara qədər cərimə gözlənilir. Nəticə olaraq da bunu gətiriblər ki, bu tullantılar, qida tullantıları vəhşi təbiət heyvanlarının da küçələrdə çoxalmasına gətirib çıxarır və eyni zamanda onların o düzgün qidalanma ritminin də pozulması deməkdir. Bəli, mənim vurğulamaq istədiyim bu idi. Avropanın müxtəlif ölkəndə və Amerika Birləşmiş Ştatlarında da bu qayda var. Parkdə siz ən hansı bir ördəyə çıxırsa, siz əkicisinə cərimə olunsa, hətta həbs oluna bilərsiniz bəzi ştatlarda. Bu dərəcədə ciddidir. Bəli, çünki elmi araşdırmaların göstərir ki, hətta onlar nəinki belə deyək, sağlamlıq zəvətdir, onlar ölümünə səbəb ola bilən həd səviyyə çata bilir. Buna görə də daha diqqətli yanaşmalıyıq. Bundan əlavə onu dedim ki, bizdə yəni məsələ bu qədər bəsdir, daha kompleks problemlər var ki, quşların ümumiyyətlə Azərbaycanda biomüxtəlif günü təbəncə bunu vurğulamaq lazımdır ki, üzləşdiyi müxtəlif təhdidlər var. Bunlardan başlıca gələn isə təəssüf ki, qanunsuz ovçuluqdur. Bizim ölkədə çox ciddi yayılmış bir problemdir. Hətta demək olar ki, bütün qırmızı kitab növlərinin ovlanma faktı ölkəmizdə var. Çox acınacaqdır. Hətta bir misal verim, bizdə iri dovdağ adlanan bir quş var. Biz müəyyən müddət onun nəslinin tükəndiyini düşünürdük. Təəssüflər olsun ki, ovçuların ovlamağı nəticəsində biz onun Azərbaycanda olduğunu bildik. Yəni biz onun hər hansı bir müşahidədə deyil. Amma heç olmasa onlardan bir neçə dənə qalıbmı ölkəmizdə? Təqribən ona yaxın fərdi qalır. Onları amma tapıb gizlətmək lazım ki, ovçuların əlindən keçməsin. Sadəcə burada müxtəlif kompleks tədbirlər görmək lazımdır ki, onların areallarını da mühafizə etmək lazımdır. Bəli. Yəni onların təkcə sayın azalma səbəbi ovçuluq deyil, eyni zamanda təbii arealın əkinçilik sahələrinə çevrilməsi, çoxlu sayda dərmandan istifadə edilməsi də onlara mənfi təsir göstərir. Ümumiyyətlə, Zülfü, mən maraqlı ki, siz baxın, müşahidə edirsiniz onları da saatlarla, günlərlə. Müşahidə edəndə hansısa belə heyrətləndiyiniz anlar olurmu? Hansı maraqlı hadisə ilə görüşə bilərsinizmi bizlə? Ola bilər. Düşünürəm ki, hər bir müşahidəçinin və hər bir ornitoloqun özünə məxsus xüsusi sevdiyi quşlar olur. Aha, mənim üçün yırtıcı quşlardır və xüsusən də şahin mənim üçün yəni bir fərqli bir canlıdır belə. Onu müşahidə eləmisiniz? Yəni onu qeyd etmək istəyirəm ki, mənim üçün dünyanın ən sürətli canlısıdır. Ovun arxasında işıq yarkən 220 km/saat sürətə çatır. Bu sanki belə deyə Formula 1-də bolidləri izləməyə bənzirdi. Belə belə başa. Yəni onu gətirmək istəyirəm ki, siz bir saniyə görürsüz. Yəni çox qısa olur, çox sürətli olan bir canlı olduğu üçün, amma o həyatınız boyunca yadınızdan çıxmayan bir xatirə yaradır sizdə. Bu dərəcədə. Nə gözəl. Bəzən insanlarda belə bir fikir formalaşır ki, məsələn, mən bunu qoruyuramsa, bunu saxlayıramsa, bunun qeydinə qaldıramsa, bunun mənə xeyri nədir? Bəlkə də primitiv səslənə bilər, bəsit səslənə bilər, amma yenə də qoy aydınlıq gətirək ki, biz yəni quşların qayğısına nə üçün qalmalıyıq? Yəni onların önəmi nədən ibarətdir? Əslində çox vacib bir məsələyə toxunmusunuz. Ümumiyyətlə nəinki quşlar, bütün təbiətdə heyvanların faydaları var. Buna ekosistem xidmətləri deyilir. Quşların bizə verdiyi ekosistem xidmətlərini də 4 kateqoriyaya bölə bilərik. Bunlardan birincisi təminatdır. Yəni onlar bizi yemlə, yumurtalarla və s. təmin edilər. Amma ölkəmizdə artıq biz bunu ev heyvanlarını əvəz etmişik. Bundan əlavə olaraq isə onların ən önəmli funksiyası tənzimləyici funksiyadır. Yəni onlar, biz xatırlayırsınız, ədəbiyyatda həmişə deyilir ki, ağaclanan meşələrin həkimidir. Bəli, yəni onlar ağacın içindəki xəstə qurtları yiyərək bir növ meşənin sağlamlığına belə deyək, qoruyur. Eyni zamanda sözün kərkəslər, cəsədlər yerə bizi yüzlərli xəstəlikdən xilas edir. Hətta belə bir quş növ var ki, saqqallı kərkəs, onun qidasının 80%-ni sümük təşkil edir. Ət belə yox, yalnız da sümüklə qidalanır və təbiətdə bunun aradan götürülməsi üçün bizə faydalı verir. Bundan əlavə isə mənim qeyd etdiyimə istədiyim sözdür ki, əlavə olaraq quşların mədəni xidməti də var ki, bu isə bizim qeyd etdiyimiz ekoturizmdir. Yəni hər ölkəmizə yüzlərlə turist gəlib sırf quşları izləməyə gəlir. Bizdə çünki məlumat üçün dedim ki, Beşbarmaq Darboğaz adlanan yer var. Burada biz 2018-ci ildə 2.8 milyon quşun köç etdiyini saymışıq. Bu da nəinki Azərbaycan üçün qlobal səviyyədə çox önəmli bir rəqəmdir. Yəni burada coğrafi səbəblərdən quşlar bu darboğazdan istifadə edir və hər il bura turistlər gəlir, onları izləyir, orada yeni növləri qeyd almağa çalışırlar. Zülfü, təşəkkür edirik sizə. Buyurun. Uğurlar arzulayırıq. Gözəl bir işlə məşğulsunuz və ətraflı məlumat da verdiniz, bizi də və tamaşaçılarımızı da məlumatlandırdınız. Əziz dostlar, nəzərinizə çatdıraq ki, bu efir bizim qonağı quş müşahidəçisi Zülfü Fərəcli idi.